düşünmüyorum. Lap 10 belə belə. Herkese salam dostlar. Bugün şəhərimizdə belə bir sorğu keçirdirik. Köhnə sevgilinizin yeni sevgilisinə nə deyərdiniz? Videomuza keçməmişdən qabaq altdan kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Bir də şərh bölməsində bol bol şərhlər yazın. Bir də sizdən xahişimiz altdan Instagram hesabımız çıxacaq, onu da takip etməyi unutmayaq. İndi isə keçək şəhərimizdə sorğumuza. Adınız neydi xanım? Səbnəm. Səbnəm xanım, köhnə sevgilinizin yeni sevgilisinə nə deyərdiniz? Yaxşı olsaydı mənim yanımda olardı ən azından. Yaxşının yanında olardı. Və başqa nə deyərdi? Heç xeyrin görməz. Kənan. Kənan, köhnə sevgilinizin yeni sevgilisinə nə deyərdin? Yeni sevgilisinə özünə hörmət edəsin. Emin. Emin? Emin, köhnə sevgilinizin yeni sevgilisinə nə demək istəyərdin qaqa? Onun rəyini əldə mən yaşayıram. Sizə ondan danışım. Bir mələk təsvir edin. Gözlərinə baxmağa qorxuram, çünki təsir edir. Tura, köhnə sevgilinin yeni sevgilisinə nə demək istəyirdin? Heç sınav bırak, qoxusu burnunda qalır. Acid burnunu dəmizdə dala. Lamiya. Lamiya xanım, köhnə sevgilinizin yeni sevgilisinə nə deyərdiniz? Ay, köhnə sevgilim yeni sevgilisi, Allah onun bəlasını versin. Sevgilimin adı Kamildir. Onun kimi qızları, yəni görməmişəm, ne kimi 13-14 yaşlı qızlarına sevgili olaram. Qəhrəman, köhnə sevgilimin yeni sevgilisinə nə deyərdin? Nə deyərdin? Nə deyərdin? Nə deyərdin? Çağırda tutursun. Adım Turaldır, qardaş. Tural, köhnə sevgilimizin yeni sevgilisinə nə deyərdiniz, qaqa? Çox şey deyərdim qardaşım. De gəlsin. Məsələn, özüm deməsəm də, özüm çoxlu söz işlə bilməsəm də, yanımdakı qardaş onu elə sözlər deyərdi. Yəni onu ağ yuyub qara sərərdi, amma yox qardaş. Kameraya baxıram. Nə bilim ey qardaşım, cəmaət sizə söz söyləyim, lap 10 belə-belə. Samir qardaş. Samir, köhnə sevgilinin yeni sevgilisinə nə demək istəyərdin? Heç vaxt Allah xoşbəxt eləsin, nə deyim? Şo? Elə bu. Döymək istəmərsən onu. Aa, meydin atarım, belə olsa. Burası ki, evi tapamıyorum da oğlan. Kənan ya. Kənan, köhnə sevgilinin yeni sevgilisinə nə demək istəyərdin? Heç nə qaqa, Allah səbəb etsin ona. Kərim. Kərim, köhnə sevgilimin yeni sevgilisinə nə demək istəyərdin burdan qədər? Demək istəyərdim ki, işlədə bilməsə göndərsin yama, ayarlarını düzəldim, təzədən göndərim. Azər, köhnə sevgilinizin yeni sevgilisinə nə deyərdiniz qədər? Köhnə sevgilimin təzə sevgilisinə. Belə baxanda, mən bir qızı sildim, atdımsa qutardı, getdi, yəni onun sonraki həyatı mənə maraqlandırmır. Nurlan, köhnə sevgilinin yeni sevgilisinə nə deyərdin? Ona deyərdim ki, mən harada gördülər görsünlər, yəni ikisi də ağıllı olsunlar da. Oradan da dənə xap olmağını qoyur. Kənan, köhnə sevgilinin yeni sevgilisinə nə demək istəyərdin? Yoğurtum mən yerim, qapağın sən yala. Rauf, köhnə sevgilinin yeni sevgilisinə nə demək istəyərdiniz? Küçə lampasının ışığı hər yerə düşər. Əliya, köhnə sevgilinin yeni sevgilisinə nə deyərsən bura? Onun lişni. Allah canını sağ eləsin. Allah balasını saxlasın. Allah var eləsin. Allah öpürəm onları. Oğlu qızlı olsunlar. Bağzalı çalsınlar. Şo. Bu qədər bura. Murad qardaş. Murad, köhnə sevgilimin yeni sevgilisinə nə deyərsən? Köhnə sevgilimin yeni sevgilisinə yox, köhnə sevgilimə demək istəyirəm ki, mən gedəndən sonra bağban olmuşam. Bağında çoxlu xiyarlar yetişir. Nahid, köhnə sevgilinin yeni sevgilisinə nə deyərsiniz?
Allah canını sağ eləsin. Başqa nə deyərsən? Heç nə, köynədə qalmış bir şey deməyinsən. Vahid. Vahid. Vahid, köynə sevgilinin yenə sevgisi nə demək istəyirsən? Yəni ki, yaxşı olsaydı yanında olardı. Yəni yanında deyilsə demək yaxşı deyil. Belə də ki, yəni o da gələcəyin bir anasıdır. Allah xoşbəxt eləsin. Rəvlan, köynə sevgilinizin yeni sevgilisinə nə demək istəyirsən qaqa? O qızı yaxşı sevsin, vaxtı olanda mənə yazır. Vali, köynə sevgilinin yeni sevgilisinə nə demək istəyirsən burdan? Məni yarı yolda qoyan, bir gün onu da yarı yolda qoyacaq. Kamal, köynə sevgilinin yeni sevgilisinə nə demək istəyirsən qaqa? Yeni sevgilisinə sözüm olar ki, qaqaşa, qaqaş gözü var, yaxşı fikirləş, xəyanət əhli heç vaxt aşıq olanını. Akşin. Akşin, köynə sevgilinin yeni sevgilisinə nə demək istəyirsən qaqa? Onu unutmamışam, yenə də qəlbimdə yaşayır. Verim sual yana. Ceyhun, köynə sevgilinin yeni sevgilisinə nə demək istəyirsən burdan? Allah qapısını açsın. Murad, köynə sevgilinin yeni sevgilisinə nə demək istəyirsən? Qaqa, qız mənə çox şey yaşatdı, çox acılar verdi, çox şey elədi. Amma istəyərdim ki, onu eləməsin də. Kamran. Kamran, köynə sevgilinin yeni sevgilisinə nə demək istəyirsən? Mənim həyatımda elə bir şey olmayıb, bir insanı sevmişəm, bir insanda məxsusam. Rat, Motu. Motu, köynə sevgilinin yeni sevgisi nə demək istəyirsən? Rat, biz elə bilirik ki, yəni elə bilin istəmişik ki, yəni bu dəqiqə bizim istədiklərimizi istəyən oğlana Allah canı sağ eləsin. Rafiq. Rafiq, köynə sevgilinin yeni sevgisi nə demək istəyirsən? Məni yandırdı, tökdü. Biraz da qoy sənə yandırsın, tökdü. Anar, köynə sevgilinizin yeni sevgilisinə nə demək istəyirsiniz? Nə deyə bilərəm, qardaş? Allah xoşbəxt eləsin. Başqa heç nə deyə bilmərəm. Məmməd. Məmməd, köynə sevgilinizin yeni sevgilisinə nə deyərdin? Belə məndə olmuyor. Uşaqın uşaqlarda eşitmişəm. Nə olan şeydir o? Bugünkü videomuzun da sonuna gəlib çatdıq. Siz də kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Altdan da bol-bol şərhlər yazın. Bir də Instagram hesabımıza takip atsanız çox sevinərik. Gələn videolarda görüşənədək. Sağ olun.